Dünyanın bir çox ölkəsində COVID-19 böhranının dərinləşdiyi bir vaxtda virusun ilk aşarlandığı Çində bunun tam əksini müşahidə edirik. Başqa sözlə desək, Çin artıq bu xəstəliyə qalib gəlib. Bunun ən bariz nümunəsi isə son vaxtlar ölkə daxilində yoluxmaların minimum səviyyə enməsidir. COVID-19 infeksiyası ilk olarak Çində ortaya çıxmasına və sürətlə yayılmasına baxmayaraq, hazırda ölkədə epidemik vəziyyət xeyli yaxşılaşıb. Artıq son bir neçə aydır bəzi epizodik yoluxmalar istisna olmaqla daxili yoluxmalar demək olar ki, qeyd alınmır. Yalnız xaricdən gələn sərnişinlərdə virus aşkarlanır. Bu istisnalardan sonuncuları Şanxay, Tianjin və Rusiya ilə həmsərhəd olan Mançuriya şəhərindəki astaylı yoluxmalar olub ki, müvafiq qurumlar həmin faktların da xarici ölkələrlə bağlı olduğunu güman edirlər. Səhiyyə qurumları Şanxaydakı Pudong Beynəlxalq Hava Limanının kargo bölməsində çalışan bütün əməkdaşları, habelə Tianjin şəhərinin liman zonası olan Binhan rayonu və Mançuriya şəhərinin sakinlərini kütləvi şəkildə koronavirus testindən keçirib. Xaricdən ithal edilən bəzi ərzaq qablaşdırmalarında virus aşkarlanması barədə məlumatlar da yayılıb. Çin hökuməti son günlər xaricdən virus axının qarşısını almaq üçün sərhəd keçid karantin tədbirlərini sərtləşdirib. Belə ki, Çinə xaricdən gələnlər yola düşməzdən əvvəl burun-boğaz yaxma testi ilə yanaşı, həm də qan analizinin negatif nəticələrini Çinin diplomatik nümayəndəşlərində təsdiqləməlidirlər. Bundan başqa Çin, ərzaq nümunələrində virus aşkarlanan, habelə əməkdaşları arasında yoluxma halları olan təxminən 100 xarici şirkətdən ərzaq idxalını, əsasən də donmuş ət idxalını dayandırıb. Ölkədə epidemik vəziyyətin tam nəzarət altında olmasına baxmayaraq, Çinlilər ehtiyatı əldən vermir desək səhv etmiş olmalıq. Belə ki, açıq havada qoruyucu maska taxılması məcburi olmadığı halda, sakinlərin böyük əksəriyyəti maska taxmağı və digər qoruyucu tədbirlərə əməl etməyə davam edir. Ölkədə epidemiya ağır olanda bizim hamımız evdən çıxmırdıq. Bu həqiqətən çox narahatlıq yaratsa da, qorunmaq üçün vacib idi. Bundan əlavə bir çox iş yerləri bağlanmışdı. Bunları nəzər alaraq düşünürəm ki, epidemiya həyatımıza ciddi təsir edib. Amma sağlamlığımızın qorunması da daha vacib məsələdir. Bu, hazırda Çin və dünya üçün ən böyük və təcili çətinlikdir. Sadəcə hökumətin göstərişlərinə uyğun hərəkət etmək kifayətdir. Səlahiyyətli qurumlar bizə qidalanma rejimi, geyim tələbi barədə məsləhətlər, nəqliyyat tələbi, hətta uşaqlara necə təhsil verməyi belə öyrədir. Bunlar artıq həyatımıza inteqrasiya edilib və yeni bir həyat tərzini yaradıb. Bu, həqiqətən çox yoluxucu xəstəlikdir. Amma səmərəli qorumaqla heç bir problem olmaz. Mən özüm qoruyucu tədbir alıram. Tövsiyələrə və qaydalara tabi oluram və çölə az çıxıram. Çin hökuməti dünyada pandemik vəziyyətin ağırlaşdığı payız-qış aylarında COVID-19-un yeni dalğasının qarşısını ala biləcəyinə əmindir. Çinin Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin baş epidemiologu Wu Junyo ölkəsinin ötən 11 aylık təcrübəsinə əsaslanaraq pandemiyanın ehtimal olunan yeni dalğasının qarşısını ala biləcəklərinə ilin əvvəlindəki böhranlı vəziyyətin yenidən yaşanmayacağına inanır. Baş epidemiolog hər ehtimala qarşı əhalini virusa yoluxmamaq üçün qabaqlayıcı tədbirləri, o cümlədən maska taxılmasını, gigiyenik qaydalara əməl olunmasını, sosial məsafənin qorunmasını davam etdirməyi tövsiyə edib. Qeyd edək ki, rəsmi statistikaya əsasən Çində indiyədək 86.501 nəfər COVID-19 infeksiyasına yoluxub. 4.634 nəfər bu səbəbdən vəfat edib. Hazırda Çində cəmi 285 aktiv xəstə var.